Giuseppe Verdi, Requiem, İfaçılar, Azerbaycan Dövlət Xor Kapellası, Gülbacı İmanova, Vano Saracişvili adına Tbilisi Dövlət Konservatoriyasının xoru, Liana Jonashvili, Batumi Dövlət Musiqi Mərkəzi Kapellası, Lela Dalidze, Üzeyir Hacıbeyli adına Azərbaycan Dövlət Simfonik Orkestri. Solistlər: Yelena Mikhailenko, Mareke Yankovski, Azer Zade, Antonio Di Matteo, Dirijor Yalçın Adıgözəlov.
Yeah.
Esme non sunt digne se tu bonos non venigne e perenni tremerigne.
Субтитры сделал DimaTorzok.
Thank you.
Eternam, dona et
famine de morte eterna in die illa tremenda. Спасибо, моя хорошая.